YouTube video platformasında Qəzəbli Gürcü təxəllüsü ilə tanınan məşhur bloqerin video çırxı sosial şəbəkələrdə böyük rezonans doğurub. Publika.az xəbər verir ki, Ermənləri yalançı, oğru, dələduz adlandıran bloqer eləcə də onların gürcülərə qarşı satqınlıqları ilə bağlı faktlar danışıb. Ermənlər mənə deyir ki, müasir Gürcüstan ərazisinin yarısı əsl erməni torpağıdır. Bunu gəlmə bir xalq deyil. Salam Gürcüstan deyirlər, amma Gürcüstan torpağının onlara məxsus olduğunu düşünürlər. Ermənilər fikirləşir ki, onların bizə qarşı 2 dəfə döyüşdiklərini unutmuşuq. Birincisi Abxaziyada Baqramyan dəstəsi və İravandan olan könüllülər döyüşüb. İkinci 2008-ci ildə Gümrüdən Gürcüstan bombardmanına məruz qalıb. Bloqer bildirir ki,